Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Buzovnanın gözəl bir yerində, belə deyək, Mərdəkan yoluna da yaxın, Duz çörək restoranına yaxın, tam yola bir yaxın. Bir sotdan artıq torpaq sahəsinin üzərində 2 otaq, bir studiya zal mətbəx. Sənəd çıxarışlı, təcili satılır. Qiymət 55 min manat. İndi reallıq olarsa endirim olunacaq. Və xırda da işlər var, belə deyək də. Bayram fasad, nə bilim içərisini inşallah təqdim edəcəm sizlərə. Və keçid edirik. Həyət hissəsini sizlərə göstərim. Maşın həyətə rahatlıqla daxil olur və şəxsi tikilidir. Yəni Buzovnanın belə bir yerində, yəni bu qiymətə, yəni bilirsiniz ki, evlər biraz orada fərqli qiymətdir. Biz tapıb sizin üçün çıxartmışıq və keçək içərisinin təqdimatına. Fikir verin, bu giriş hissəsini də sizlərə göstərirəm. Və qeyd etdiyimiz kimi burada sol hissədə bir dənə otağımız var. Bunu göstərək sizə və qeyd etdiyimiz şəxsi tikilidir. Qoşa daşdır. Prikarodkalarına qədər belə qoşa daşdır. Və keçək bu studiya zalıdır. Bunu göstərək sizlərə. Və bir yataq otağı da burada. Və qeyd etdiyimiz kimi dəyərli izləyicilərimiz, Buzovnanın gözəl bir yerində, Mərdəkan yoluna da yaxın, Çörək restoranına da yaxın. Sənəd çıxarışdır. Bir sotdan artıq torpaq sahəsinin üzərində inşa edilib, qiymət 55 min manat. Reallıq olarsa ev sahibi tərəfindən endirim olunar və səhifəmizi izlətmək. Əmlak əməkdaşı rəhbərinə sizlərdən təşəkkür.